Hər vaxtınız xeyir, hörmətli xanımlar və cənablar. Xoş gördük sizləri bizim bugünkü konsertimizdə. Nəzərinizə çatdıraq ki, Azərbaycan Milli Konservatoriyasının tərkibində İncəsənət Gimnaziyasının şagirdi, Respublika və Beynəlxalq Müsabiqələr Laureatı Abid Çələbiyevin Şərqlə Qərbin Ahəngi adlı solo konserti təqdim olunur. Abid Çələbiyev gimnaziyanın 10-cu sinif şagirdidir. İstedadı, məhsuldarlığı, zəhməti ilə seçilən, fərqlənən şagirdlərdən biridir. Bugünkü konsertdə Abid Çələbiyev Azərbaycanın milli alətlərindən biri olan kövrək, gözəl bir səsə malik, qədim alətimiz kəmançada sizlərə Azərbaycan və qərb bəstəkarlarının əsərlərini təqdim edəcək. Abid haqqında bir neçə cümlə ilə sizə məlumat verək. Qalib ölkənin qalibləri 2022-ci il diplomu ilə tərtib olunmuşdur Azərbaycanda. Art İskustva Mejunarodni Konkurs Festival 2-ci yer Başqırdıstan. Heydər Əliyevin 100 illik yubileyinə həsr edilmiş gənc ifaçıların 4-cü Respublika müsabiqəsində 3-cü yer. Qazaxstan Respublikasının təşkil etdiyi Talantlar Aləmi Beynəlxalq müsabiqəsində 2-ci yer. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Heydər Əliyev Mərkəzi və Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Uşaq İncəsənət Festivalı 3-cü yer Azərbaycan üzrə. Bu nailiyyətləri Abid öz zəhməti ilə, öz məhsuldar iştirakları ilə qazanmışdır. Və biz öz növbəmizdə Abidin gələcək təhsil yolunda və yaradıcılıq yolunda ona uğurlar arzulayırıq. İndi isə sözü verək musiqiyə, keçik edək bədii hissəyə və Abidi səhnəyə dəvət edək. Sizlərin hüzurunda o öz gözəl ifasını sizə təqdim etsin. Ferenc Liszt Macar Rapsodiyası nömrə 2. Thank you.
Thank you.